Ötən ilin iyul ayında mənfur düşmən tərəfindən mermi atəşinə tutulan evlərdən biri də verlişimizə müraciət edən Tovuz rayonu Dondar quşçu kənd sakini Ennarə Abduyevanın ailəsinə məxsusdur. Ennarə xanım həmin hadisədən sonra evinin tamamilə yararsız hala düşdüyünü bildirir. O, məhz bu səbəbdən hər gün qorxu və təşvişlə yaşadığını deyir. Tovuz döyüşlərində bizim evdə zərər görübdü. Evimiz hər dörd tərəfdən, yəni çat veribdi ə e, evlər siyahətdə bizim evdə e, siyahətdə olubdu. Digilər standartlara uyğun tikilməyib eviniz. Qardaşım, qurban olum, mənim tikdiyim budur. Əzab vəziyyətlə tikmişəm də bunu. Mən bunu tikmişəm. Mən bunu mən özüm eləməmişəm ki, bu erməni atma nəticəsində olubdu. Mən özüm yetimçilikdən böyümüşəm. Hanət yəni istəmirəm də uşağımdır. Salağod e, ev başımıza düşsə, bizim nə isə olsa uşağımın vəziyyəti, gələcəyi nə olacaq? Mən çox narahatam. Hazırda iki az yaşlı övlad böyüdən ana komissiyanın rəyindən narazıdır. Elə buna görə də o çarəni problem verlişinə müraciət etməkdə görüb. E Qurbanım dörd tərəfdən də çat veribdi. Yücüyü yanı aralanma gedib də evdə. Qaz, hər dəqiqə bilmək yomurdu. Hər dəqiqə başımıza uça bilər. Hər dəqiqə kim garanti verir? Sərbəki güclü zərçəll olur. İki azd yaxşı evlad böyüdürəm. Evə vallahi əlimizi vururuq. Yəni qum üstümüzə gəlir. Hər dəqiqə qorxurdu. Adam ki yəni kubik adam üstünə tuşa bilər hətta yəni, özümüzdən qorxmuruq, körpə uşaqlardan qorxuruq. Xahiş edirəm, müəllim hər yerdən üzülüb və sizə Real TV-yə müraciət etmişəm. Xahiş edirəm, müraciəti siz baxasınız. Biz də öz növbəmizdə məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyətindən münasibət öyrəndik. Tovuz rayon icra başçısının birinci müavini, rayon fövqəladə hallar komissiyasının sədri Rəşad Zeynalov məlum məsələ ilə bağlı bildirdi ki, Dondar quşçu kənd sakini Natiq Qasımova məxsus olan yaşayış evinə 2020-ci il iyul döyüşlərindən sonra rayon icra hakimiyyəti əməkdaşları tərəfindən və Fövqəladə Hallar Nazirliyi tərəfindən baxış keçirilib. Vətəndaşın evinin təmir və bərpa işlərinə başlanılması ilə bağlı tapşırıq verilsə də, ev sahibi Natiq Qasımov əmlakının təmir olunmasını istəmiyib və bununla bağlı müqavilədən rəsmi şəkildə imtina edib. Son olaraq Tovuz rayonu icra başçısının birinci müavini Rəşad Zeynalov qeyd etdi ki, ailənin istəyi nəzərə alınacaq və yaxın bir ay ərzində zərə çəkmiş ailəyə elə həmin həyətiyənin sahədə yeni ev tikiləcək. Problem verlişi olaraq daha bir ailənin probleminə işıq saldıq. Tezliklə Elnarə xanıma öz yeni evinə köçmək arzuluyuruq. Qoy onun həyatında yeganə problem arzuna çatmaqda vəsiləyə çevrilmiş verlişimiz olsun.